Şehit oldum, yerim güzeldi, zeki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Sağ olsun İlahi, askerlerimizi koru. Vatan, vatan sağ olsun. Benim çok değinecek sözlerim vardı, yüreğimde kaldı. Mübarek olsun. Vatanım var, Azerbaycanım, doğma diyarım. Ana, bugün silahlı kuvvetlerimizin yarılma günü, yani 26 iyun bayram münasibetiyle biz Sumqayıt təşkilatı olarak Ulu önderimizi ziyaret ettik ve aynı zamanda hal-hazırda Sumqayıt Şehitler Xiyabanındayız. Şehitlerimizi ziyaret edirik. Allah şehitlerimize rahmet eylesin. Qəbirlərin nurla dolsun. Şehit ailələrinə Allah'tan səbir diləyirəm. Qazilərimizə can sağlığı diləyirəm. Bizim şehitlerimiz bütün Azərbaycanın şehitleridir. Onlar şehitlik zirvəsinə uzalıb. Lakin buna baxmayaraq, onlar bizim qəlbimizdə əbədi olaraq yaşayacaqdır. Şəhidlər ölməz, vətən bölünməzdir. Allah şəhidlərimizə rəhmət eləsin. Yerləri beyişdə olsun. Qoy o şəhidliyin zirvəsində, haqq dünyasında rahat olsunlar ki, onların canları qoyduqları, bu Azərbaycanın torpaqları azad olunmuş, torpaqlarımızın bütövlüyü təmin olmuşdur. Bir de Allah şəhidlərimizə rəhmət eləsin. Bugünkü gündə də bayram münasibətlə həyatda olanları uzun ömür can sağlığı arz edirəm. Bayramlarını da təbrik edirəm. Bugün Sumqayıt şəhərində şəhidlər xəyabanına gəldik. Çox acı bir təsadüf rastlaşdıq. Bir ananı öz məzarı üstündə, oğlunun qəbrini təmizləyən, oğlunun məzarı üstündə oğlunun qəbrini təmizləyən gördük, məzarı təmizləyən gördük. Mən özümü hal-hazırda bir dəqiqə itirmişəm, üzr istəyirəm. Danışıqlarımı da qarışdırıram uşaq. Və onun göz yaşları axır Zeysana dönüb, dənizə dönüb, çaya dönüb, elə dayanmadan ağlayır. Gecə düşmən növbəti dəfə atəş kəsib olsun. Ürək ağrısından qarşıladım. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə yanında deyirik ki, bu günləri qırır sinə dik durmalıdır, başın qalxızmalıdır, ağlamalı deyil. Çətindir. Gör də mənə belə sual verir ki, siz bilirsiniz ki, o üstünü təmizləmək nə deməkdir. Bu həqiqətən də belədir. Biz özümüz tutub burada Azərbaycanın sevən xanımlardan, bəylərdən xahiş eləyirəm. Biz bu cür anaların gözyaşı yerdə qalmayıb və elə bir addım atmalıyıq ki, gələcəkdə ki, bizim bir dövlətimizdə daha bir də parçalanmaq, müharibə, şəhidlərimiz olmasın. Mən bax elə bu günlər baba ananın qarşısında özümü dizistməyə başlayıram, mən borc bilirəm özümə. Ona Allahdan səbir diləyirəm. Onun ruhu qarşısında baş əyirəm. Oğlunun, onun oğlu baş leytenant olub, Məmməsadə Mikayıl olub. Və başqa bir alar Bəhruz oğlu var. Bəhruz müəllim özümüzün yanımızdadır. Bəhruz müəllimin də çətindir ata üçündür ki, bəs çətindir ki, bu günləri oğlunun qarşısında dayanıb, onun bayramı təbrik etməyə gəlib olmayan, deyir, mənim oğlum bugün olmayan bayram, bunu təbrik etməyə gəlmişəm. İstəyərdim ki, xanım özü haqqında danışsın, oğlu haqqında danışsın. Vətən sağ olsun. İlahi, Mən özüm müəlliməyəm. Mikrofon görəndə özümü saxlaya bilmirəm. Yəni, danışmaq nitqin bacarığım yüksəkdir, amma bugün mənim nitqim bağlanıb.
Bugün benim sözlerim boğazımda donur. Sözlerimi ağzımdan çıxarda bilmirəm. Mübarək olsun. Çünkü benim kahramanım İgid balamın karşısında çıxış eləmək bir an olarak benim için çok çətindir. Oğlum 8-ci sinifdən hərdən özümü qınayıram. Onu bu kadar vətənpərvər böyütdüyüm için. Hərdən özümü qınayıram. Çox qınayıram. Onu fədakar bir oğul böyütdüyüm için. Düzdür. Vətən oğlum da canını fəda etdi. Ama bizden ayrılmağı bizi paramparça etdi. Bir aile olarak bizi dağıttı. Ruhları şad olsun. İnanıram ki bu qələbəni onlar başqa cür qarşılayacaqlar. Heyif, mənim oğluma burada şəhidlərə qələbəni qarşılamaq qismət olmadı. Ama Azərbaycan xalqı bunu yaşadı. Nə deyim, valla nitqim quruyub. Mikailim, bayramın mübarək olsun, gözəl oğlum. Sənsiz bayram qeyd edirəm. Bayramın mübarək olsun. Yaraşıqlı oğlum, boyuna həsrət qaldığın. Niyələrim, kəşkilərim, cavabsız suallarımsan sən mənim. Neçə ki həyatımda dizimdə taqət var. Sən mənim gözyaşlarımda, vuran ürəyimdə, yeriyən ayağımda, cismimdə, ruhumda yaşayacaqsan oğlum. Azərbaycan xalqından bir təbəqim var ki, bu şəhidlər unutmasınlar. Doğrudan da bayaq çiçək alanda o çiçək satan oğlan deyir ki, cüt sayda çiçək verim sənə, qızıl gülləri. Dedim, yox, mənə tək sayda ver, çünki mənim oğlum ölmüyüb, şəhidlər yaşayır. Mən ona cüt gül gətirə bilmirəm, onun qəbrinə tək gül gətirirəm. Çünki o yaşayır, doğrudan yaşayır. Amma şəhidlər unudulanda ölür deyirlər. Çox xahiş edirəm, hamınızdan rica edirəm. Şəhidlərimizi heç vaxt unutmayaq, onları hər zaman yad eləyək. Biz analar da yalnız onunla təsəlli tapırıq. Sizin bir sakitləşdirici bir sözünüzə ehtiyacımız var. Təsəlli verəcək bir əlinizi çiğnimizə qoyacaq bir ələ ehtiyacımız var. Başqa heç nə ehtiyacımız yoxdur. Təşəkkür edirəm hər birinizə bugün bu isti havada bu şəhidlərimizi yad etdiyiniz üçün. Bugün bizim yanımızda olduğunuz üçün təşəkkür edirəm hər birinizə. Biz də sizə təşəkkür edirik ki, hamımız ki, belə mərd, vətənpərvər bir oğul böyütmüsünüz. Bugün üstündə durduğumuz bu torpaq, sevinə-sevinə bayramımızı eğer qeyd ediriksə, sizlərin hesabınız olacaq, sizin kimi anaların, sizin kimi ataların hesabladı. Biz də sizə səbir diləyirik. Bütün bu ölkəmizdə nə qədər ki yaşayırıq, varıq, yaşadacaq ölkəmizi, sizlərə bizim təşəkkürümüz sonsuzdur, hörmətimiz sonsuzdur. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Bu ağır dərddir, bizə də ağır dərddir. Şəxsən mən özüm ağır dərd içindəyəm bu dəqiqə. Özümə siz inanın ki, elə bir anlıq elə bu unutdum. Çox ağır bir şeyin içində hiss elədim özümü, hissin içində hiss elədim özümə. Duydum. Bizim biraz şəhid anamları biraz çox duygusal. Bax, bu günlərim, əgələmləri, bu gün əgələmləri biz durmuşuqsa bu torpağın üstündə. Bu gün bu bayramımızı qeyd ediriksə uzun illər işğal altında olan bayramımızı biz qeyd edirik, bayramımızı qeyd edirik. Ancaq bu günlər ancaq biz hamımızı sevincdən təbrik edirik ki, bizim 44 gün müharibədən sonra qələbə çalınmış bayramımızdır. Yəni bizim qüvvətli silahlı qüvvələrimiz bilindi ki, var ol. O sizlərin, sizin evladlarınız sayəsindədir. Ali baş komandamızın sayəsindədir. Siz də var olun. Allah sizə səbir diləsin, versin. Nə bilim, oğulda rəhmət eləsin evladınıza. Bəli, Müzəffər ortumuzun elə oğlanları, bu gün bu məzardan baxan oğlanlarımızın, evladlarımızın sayəsindədir. Bu gün arzular yarım qalmış, uşaqları yetimadlandırılmış, xanımları ərsiz dul qalmış oğlanların sayəsindədir. O bəyox, paha bəzəlinəmiş olsun, olanların da. Yəni, bax, bugün hamımızın faciəsidir. Bu 44 gün müharibədə isti evindən öz üzündən ədyalını götürüb, müharibəyə göndərən analar oldu, bacılar oldu, xanımlar oldu, inanırsız oldu. Biz qorumalıyıq. Bugündən belə bu baba oğlanlar bir daha orada rahat yatsınlar deyə qorumalıyıq ki, bir daha bizə işqalımız, torpağımız işqal olunmasın, vətənimiz basılmasın. Ona görə də özümüz içimizdə özümüzü təbliğ eləməliyik, özümüz birləşməliyik. Özümüzə dəstək olmalıyıq, prezidentimiz arxasına getməliyik, onu dəstəkləməliyik və qurulacaq işlərə kömək eləməliyik, işıqlı yerə getməliyik. Yəni ki, mənfur pis adamların arxasına getməli deyilik, bəzi provokasiyalar, şeylər olmalı deyilik. Elə şeylər var, bəli, elə şey, işlər var, söhbətlər olur ki, insan ruhundan düşür, ruhdan düşmək lazım deyil.
Eğer bugünə qədər bugün gəlib bu yerə çıxmışıqsa, bundan da daha gözəl bizi günlər gözləyir. Ancaq şəhid analara borcumuz var ömrümüzün sonuna qədər. Biz anaların onlara bir oğul borcu var, bir dünya borcu var. Min dəfə də olsa ödəyə bilmərik. Ancaq yenə borcumuz var. Şəxsən özümü borclu bilirəm mən. Sizin qarşınızda baş əyirəm bu günləri. Ata sizinlə qarşınızda baş əyirəm. Oğul atası, şəhid atası. Hamımız baş əyirik. Bəli, bildiyiniz kimi bu günkündə Azərbaycan Respublikasının Silahlı Qüvvələr Günü bayramıdır. Mən də bu günkündə öz növbəmdə Sumqayıt şəhər Şəhidlər Xiyabanındayam. Mən birgə döyüşən, vuruşan şəhid olmuş yoldaşlarım var.